Elə eləməyək ki, cavanlarımız, gənclərimiz özlərini tam sərbəst hiss eləsinlər ki, mənim boynumda hansısa bir məsuliyyət yoxdur. Bəzi mədəniyyətlər var ki, cavanları, gəncləri bu cür yetişdirmək istəyir. Bu cür yetişdirmək cavanın, gəncin, insanın gələcəyini daha da xarab etmək deməkdir. Həyatını daha da xarab etmək deməkdir. Baxaq insanın istəklərinə, görək onun nəyə ehtiyacı var. Analiz edəndə görürük insanın buna ehtiyacı var ki, o bir böyükdən tapşırıq alsın. Görürsən, insan məsələn nə qədər böyüyürsə də, yenə də deyir ki, atam üçün, anam üçün ki, dünyadan köçüb, Allah bütün dünyadan köçən valideynləri qəriq rəhmət eləsin, qalanlara can sağlığı versin. Çox adamlar danışanda bunu deyirlər ki, atam üçün, anam üçün burnumun ucu göynüyür. Elə hey istəyirəm ki, bir sağ olaydılar, yaşayaydılar, gedəydim yanlarına, mənə bir qulluq buyuraydılar, gedərdim onu canla başla yerinə yetirərdim. Özü indi valideyndir. Hey övladına qulluq buyurmaqla məşğuldur, amma bir anlığa oturur fikirləşir ki, o ehtiyac hələ də məndə qalıb. Ki, kaş mənim də atam, anam sağ olaydı. Məsələn, onun övladı sözə baxmayanda, məxsusən də burada deyir bu sözü ki, kaş mənim atam, anam sağ olaydı. Ay mənim oğlum, ay mənim övladım. Mən gedəydim onun yanına, o mənə bir göstəriş verəydi. Fərqi yoxdur nə göstəriş verirsə versin. Bir dənə göstəriş versin, mən o gedim eləyim. Buna necə də mənim böyük ehtiyacım var hal-hazırda. Amma sən bunu başa düşmürsən, ay oğul. Ürək istəyən kimi yaşamaq, göstərişlə yaşamaq. İslam mədəniyyətində göstərişlə yaşamaq var. Özü də İslam mədəniyyətində bütün insan həyatı göstərişlərlə bürünüb. İslamın göstərişləri təkcə namaz, oruc deyil. İslamın nə qədər göstərişləri var. İslamın təharətxanaya girib yuyunmaqdan və halal harama diqqət eləməkdən tutmuş, adi süfrə mədəniyyətindən tutmuş, böyük-böyük irfani məsələlərə qədər dinimizin göstərişləri var. Süfrə başında oturursan yemək yeməyə nə qədər göstəriş var. O müstəhəbdir, bu məkruhdur, bu vacibdir, bu haramdır, bu olar, bu olmaz. Bir dənə süfrəyə oturmuşsan ki, yemək yiyəsən, nə qədər göstəriş gəlir. Müstəhəb, vacib və yaxud da məkruh, haram adı ilə. Və yaxud da məsələn yol gedirsən, yol getməyin özündə də göstəriş var. Məsələn, Quran buyurur ki, və la təmşi fil ardı mərəxən, yer üzündə mərəxlə, təkəbbürlə yol getmə. Adı bir dənə yol getməkdir ya. Adı bir dənə danışıqda. Qulu linnâsi husnən, cəmaatla mülayim, gözəl danışın. Danışanda aydın danışın. Danışanda kəramətli danışın. Danışanda yumuşaq danışın. Gözəl danışın. Bir dənə danışıq tərzinə Allah Taala nə qədər qaydalar tətbiq edir. Baxış, hər yerə baxma. Baxanda baxdığından ibrət al, dərs al. Hər şeyə qulaq asma. Bax, orucluq ayında, orucluq ayı salır bizi elə bir qaydalar çərçivəsinə. İnsan qaydalarla yaşayır. Ora baxmaq olmaz, bunu eşitmək olmaz, bunu danışmaq olmaz. Hətta biri səni əsəbləşdirəndə dinən mən orucam. Orucam deyib ona sərt cavab vermə ki, orucun savabı yazalar. Ramazan ayında insan qaydalarla yaşayır. Həcc ziyarətində insan qaydalarla yaşayır. Gedir bir vəzifəsinə əməl eləyir, gəlir o biri vəzifəsini öyrənir ki, sonra neyniyim? O sonra neyniyim ifadəsi ki var, insan öz böyüyündən, başçısından soruşur. O ifadənin özü göstərir ki, insan tapşırığa, göstərişə ehtiyacı var və dinimiz məhz bunun tərəfdarıdır. Bunu istəyir. Allah məhəbbətini ən çox harda zahir eləyir? İnsana yemək verəndə yox, ruzu verəndə yox, əmr verəndə, göstəriş verəndə. Allahın bütün göstərişləri onun məhəbbətindəndir, sevgisindəndir.
Vallahi Allah'ımızın bizə məhəbbəti olmasaydı, sevgisi olmasaydı, bizi buraxardı başlı başına, heç bizə nə peyğəmbər göndərərdi, nə kitab göndərərdi. Görün Allah Taala bizə nə qədər böyük məhəbbəti var ki, Qurani Kərim kimi müqəddəs və bir də mükəmməl bir kitab göndərib ki, onda hər şey var. Hər şey bəyan olunub. Gör nə cür din göndərib, gör nə cür peyğəmbər göndərib bizə. Bunların hamısı bizə söz gətiriblər. Peyğəmbər, yəni söz gətirən, nəbi, yəni söz gətirən, rəsul, yəni Allahın qasidi, Allahın elçisi, hamısı bizə söz gətirib. Niyə bizə söz gətirib? Məgər bizim sözə qulaq asmağa ehtiyacımız var? Bəli, o qədər böyük ehtiyacımız var ki, Allah bu ehtiyacımızı kitab, peyğəmbər söz göndərməklə, hökm göndərməklə təmin edib. Ki, bəndəm, sənin buna böyük ehtiyacın var. Və mənim sənə o qədər böyük məhəbbətim, sevgim var ki, çox istəyirəm ki, sənə bunları göndərmişəm. Əgər birdən məhəbbətim olmasaydı, sevgim olmasaydı, mən səndən üz çevirərdim, yaratmışdım, işim yaradana qədər idi. Deyərdim, sonra özün bilərsən, ged nə cür istəyirsən, o cürdə yaşa. Biri-birinə söz deməyəndə, deyər ki, məgər məndən incimisən, mənə dahi söz demirsən. O söz deməyin özü o deməkdir ki, sənə nə boyda böyük bir dəyər verir.